Doktor, biz matkanın çıxarılmasını da çox tez-tez rastlaşırıq. Əlbəttə ki, bu bir orqandır. Orqanın çıxarılması bir yerə xeyirdir, bir yerə ziyandır. Bu haqqda istəyərdim danışasız. Aha, deməli belə danışaq. Ümumiyyətlə uşaqlıq, matka yəni uşaqlıq deməkdir. Uşaqlığın əsas funksiyası nədir? Uşaqlığın əsas funksiyası uşaq yetişdirmək, uşaq böyütmək, belə deyək. Əsas işi odur. Uşaqlıq niyə çıxarılır? Hansə səbəblərdən çıxarılır? buları belə mən sizə mərhələli gedim. Belə deyim ki, uşaqlıq ə, o vaxt çıxarla bilər ki, uşaq uşaqlıqda ə, onkoloji bir problem olsun. Uşaqlıqda endometrin hiperplaziya olsun, hansı ki hiperplazi dəfələrlə diaqnostik qaşıntı olunsun və heç bir effekt verməsin. Ə, və yaxud uşaqlığın çox sayda düyünlü miomaları olsun, ki, qanama fonunda o düyünlü miomalar miomaların da yerləşməsindən əsas danışa bilər ki, baxır hansı aya deyir. Endometriyə daha yaxın yerləşəndə, qidalanması daha çox olanda, yəni ki, bu uşaqlığı daha çox qan itirirsə pasiyent, bu həm onun immunit sisteminə, həm dələ sağlamlığına zərər lidirsə, bu uşaqlığı çıxarda bilərik. Yəni net olaraq belə deyim, uşaqlığın zaten e, hardası bir 50 yaşdan sonra bizim üçün ekstra bir qatqısı olmayan, uşaqlıq 50 yaşdan sonra bizim üçün ekstra qatqısı olmayan bir orqandır heç bir problemi yoxdursa uşaqlığı çıxartmaqdan yana deyilik təbii ki. Yox, sizə sadaladığım bu problemlər varsa, bunlar birbaşa əməliyyat üçün göstərişdir və bu uşaqlıq çıxarılmalıdır.